Salam hörmətli YouTube kanalımızın izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində, Masazırın girişinə yaxın, şəhərə yaxın bir ərazidə belə bir iki mərtəbəli, dörd otağlı, kupçalı həyətin təqdim edirəm. Ev 2 sotda yaxın torpaq sahəsində tikilmişdir. Həyət yanı sahəsi baxın belədir. Həyət ağlar daşı ilə üzlənib. Rahat ki maşın yerləşir. Ev təmirdən yeni çıxıb. Təmirdən sonra yaşayış olmayıb. Yerdən kürsülüdür. Eee hava üçün və yəni hava yeri qoyulub. Həyətində su tapı var. Və evin yanını və arxasını rahat keçmək mümkündür. Kombi aparatlı üçün yeri ora qoyublar. Burada evin yanında padval da var. Baxın, burada padval qoydum. Evin artıq halına keçmək mümkündür. Qoşa daş ilə tikilib, 4 otağlı, şəhərə yaxın və bir gözəl bir həyət evidir. Təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Bu evin birinci mərtəbədə yerləşən dəhlizidir. Yumru görünüş baxın, bu formadadır. Pirekanların altında gardirob üçün yer yığılıb. Belə bir mətbəxi var. Mətbəx, yəni çiqaytdə normal ölçülərə malikdir. Qaz, su, işığı daimidir. Kanalizasiyası mərkəzi kanalizasiya sisteminə qoşulub. Kombi sistemi çəkilib. Və pəncərələr qarşısında maneə yoxdur, yəni evə işıq düşür. Bu evin birinci mərtəbədə yerləşən hamam otağıdır. Evin, e, yəni əşyə ev yerləşdiyi əraziyə görə çox münasib bir qiymətə təklif olunur. Bura isə evin zalının, yəni giriş qapısıdır. Zalın qapılara qoşa qapıdır. Zal da kifayət qədər genişdir, normal ölçülərə sahibdir. Baxın, zalın tavanında da gözə şıqlar yığılıb. Qiyməti də münasibdir və qiymətdə endirim olacaq. Yəni evi bəyənənsə reallıq olsa qiymətdə yaxşı bir endirim olacaq. 2-ci mərtəbəyə qalxaq və ordakı otaqları illə sizə tanıdırayım. 2-ci mərtəbəyə qalxdıqda belə bir dəhliz var. Və evin damına çıxmaq üçün burada belə bir yer qoyulub. Məbəni bir yataq otaqları var. 1, bir, birinci yataq otağı, ikinci yataq otağı və üçüncü yataq otağı. Birinci mərtəbədə olduğu kimi, ikinci mərtəbədə də hamam otağı var. Ev münasib bir qiymətə təklif olunur. Yəni yerləşdiyi əraziyə görə, məhsunə görə, küçəsinə görə, yəni geniş küçəsi var. Məhəlləsi Sakit məhldədir, şəhərə yaxındır və çox bir münasib qiymətə təklif olunur. Bura evin balkonudur. Bu balkon gördüyünüz kimi genişdir və uzundur. Rahat hər hər hərəkət etmək mümkündür və balkondan həyətin ümumi görünüşünü daha aydın şəkildə görmək olur. Həyəti gördüyünüz kimi rahat 2 maşın yerləşir. Səhrləri tam qaydasındadır. Kupçalı evdir. Qiymət 87000 manat deyilir, yəni sözsüz ki, qiymətdə endirim olacaq. Kanalımıza abunə olub digər videolarımızı izləməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.